Salam. Bu dərsimizdə 2-lॅपəllər sinifinin 1 fəsiləsinin bitkilər haqqında danışacağıq. Mürəkkəb çiçəklilər fəsiləsi. Mürəkkəb çiçəklilər fəsiləsinin ümumi lidə 25 minə yaxın növü məlumdur. Mədəni nümayəndələri günəbaxan, topinambur, astra Görgen və sairə kimi bitkilərdir. Yabani nümayəndələri, zəncirotu, göyçiçək, çoban yastığı, dəvədavana və sairə kimi bitkilərdir. İndi isə fəsilənin ümumi əlamətlərini qeyd edək. Əksəriyyəti ot bitkiləridir. Bir çox növləri payızın sonuna qədər çiçəkləyir. Çiçəkləri səbət çiçək qrupunda toplanır. Əksəriyyəti cücülərlə tozlanır. Səbəti təşkil edən çiçəklər quruluşuna görə müxtəlif olur. Onların içərisində cinsi orqanlara malik dilciq şəkilli, boru şəkilli çiçəklər, cinsi orqanları olmayan dilciq şəkilli və qıv şəkilli yalan çiçəklər vardı. Cinsi orqanlara malik çiçəklərdə tozlanma-mayalanma getdikdən sonra toxum əmələ gəlir. Yalançı çiçəklər isə cücülləri cəlb etməyə xidmət edir. Onu da qeyd edək ki, boru şəkilli və qıf şəkilli çiçəklərdə ləçəklər dib hissədən bitişmiş olur. Gördüyünüz kimi, zəncirotu səbətinin bütün çiçəkləri dilci şəkillidir və cinsi orqanlara malikdir. Eşək qanqalı səbətinin bütün çiçəkləri boru şəkillidir və cinsi orqanlara malikdir. Günəbaxan səbətində cinsi orqanlara malik boru şəkilli və dilci şəkilli yalançı çiçəklər vardı. Göy çiçək səbətində cinsi orqanlara malik boru şəkilli və qıf şəkilli yalançı çiçəklər vardı. Bu fəsiləyə aid bitkilərin çiçəklərində adətən kasa yarpaqları olmur və ya tük şəkilli olub kəkil əmələ gətirir. Cinsi orqanları olan çiçəklərin 5 ləkəyi, 5 erkəciyi vardı. Erkəciklərin tozluqları bitişərək boru əmələ gətirir. Onların ortasında bu borudan isə dişi çiçəyin sütuncuğu keçir. Bu çiçəklərdə bir dişiciy olur. Dişiciyiləri iki ağızcıqlıdır. Fəsilənin xarakterik meyvə tipi toxumca meyvədir. Bir çoxunun toxumca meyvəsinin küləklə yayılmasını təmin edən uçağanı olur. Mürəkkəb çiçəklər əhəmiyyətli bitkilərdir. Günəbaxan yağından qida kimi müxtəlif sənaye sahələrində istifadə edilir. Üç barmaq, aptek birə otu, andız kimi bitkilər dərman bitkiləri hesab olunur. Georgin, Astra, payızgülü kimi bitkiləri isə bəzə bitkisi kimi bəcərilir. Beləliklə siz ikiləpəllər sinifinin daha bir fəsiləsi ilə tanış oldunuz. Fəsilənin mədəni və yabanı nümayəndələri, bitkilərin xarakterik xüsusiyyətlərini öyrəndiniz. Bununla da dərsimiz yekunlaşdı. Gələn dərslərdə görüşənədək